Deyir ki, məsələn, durun bir xırda bir əməldə onu eləyim, deyir, bax, güya indi sən bunu eləyəndə arif olacaqsan da məsələn. Nə olacaq ki, sən o qədər sənin günahın var, adam, deyirsən, özün fikirləş səni. Əşi, mən bir dənə bu, indi gedir məsələn, filan işi görməkdən nə olacaq? Allahdan bəzi şeylər istədi axı. Dedi ki, mənə neçə min il sənə ibadət eləmişəm, əvəzini istəyirəm. Neçə şey Allah ona verdi? Axırıncı istəyi bu idi ki, əvvəl dedi ki, ədalətindən istəyirəm, əməlimin əvəzində. Allah ki, verdi ona, dediyində fəzlindən də bir şey artır. Görün, Allahı nə yaxşı tanıyır, məndən yaxşı tanıyır şeytan Allahı. Dedi, fəzlindən də artır. Allah dedi ki, sənə bunu verirəm ki, onları vəsvəsə edəcəksən, bilməyəcəklər ki, bu sənin sözündür ya öz istəkləridir, öz fikirdir. Ağılıma belə bir şey gəldi. Bunu ayırt eləyə bilməyəcək. Ha, deyir, bəsimdir. Bəsimdir, Həzrət Adəm də baxır. Baxır ki, düşmənini təchiz eləyir. Dünən zarafatca bunu dedim ki, yəni, zarafatca deyirəm, buna Həzrət Adəmə nisbət verməyə. Bəlkə də belə deyə zarafatca deyir ki, ilahi, sən mənim tərəfimdəsən ya bunun. Bir müəyyən olunsun görəksən, hansımızın tərəfindəsən. Allah da Adəmə imkanlar verir ki, elə şeylər verir ki, yəni onlarla şeytana rahat, sən yanına rahat olma, düşmənin bu qədər təchiz olunub, sənə ilahi fitrət vermişəm, sənə filan şey vermişəm, sənə tövbə vermişəm, onu da istəyirlərinə sonra cavab verir. Ki, maraqlı olsun da, maraqlı bir oyun başlanır, dava başlanır. Oturmuşam qırağda, rəqibim məsələn meydançadadır. Mən nə qalib oluram, nə məğlub. Maraq nədir? Mən girim o rəqiblə çarpışım, vuruşum. Allah o rəqibi yaradıb ki, bizi inkişaf elətdirsin. Rəqib olmasa idmançı necə inkişaf elə bilər? Heç cür. Yerində addımlayar. Bu da belə. Nəsə, sözün qısası deyir, bilməsin ki, öz fikrinə gəldi, yoxsa mən beyninə saldım. Bu, o şeylərdən, taktikasından birini sizə deyim ki, biləsiniz ki, bu söz gəldi beyninizə, bilin ki, o şeytanın sözüdür. Deyir ki, məsələn, durun bir xırda bir əməldə onu eləyim, deyir, bax, güya indi sən bunu eləyəndə arif olacaqsan da məsələn. Nə olacaq ki, sən o qədər sənin günahın var, adam, deyirsən, özün fikirləş səni. Əşi, mən bir dənə bu, indi gedir məsələn, filan işi görməkdən nə olacaq? Bu fikir gələndə mən sizə əvvəlcədən xəbər verirəm ki, o şeytanın sözüdür, fikir üzə gəlməyib o. Bu düzəməlli sözdür adamın fikrinə gəlsin. Bu şeytanın sözüdür. Qulağına pıçıldayır. Vur ona zərbəni nə qədər gücün çatır. Qoy geçsin məsələn, deməm divara dəyə bilir o, nəyə dəyə bilir. Dəysin, yıxılsın yerə. Ged o əməli elə. O da duracaq, üstün başını təmizləyəcək. Əl çəkən deyir axı. Üstün başını təmizləyəcək, əgər paltar zat giyinir, giymir, bilmirəm, təmizləyəcək, duracaq, gələcək, deyəcək, elədin ki, əməli, gördü ki, elədin, indi həmin o namərd şeytan ki, səni ondan çəkindir, deyirdi, bu xırda əməldən sənə nə olacaq, indi gəlir belə, deyir, bax, deyir, sən necə imanlı adamsan sən, sən nə böyük adamsan, sən filan işi gördün, sən bu... Məsələn, isti havada getdin cəmaat namazına. Bu yaxdan deyir ki, cəmaat namazından nə olacaq? Kiçildir deməli. İndi onu icra edirsən, başlayır böyütməyə sənin üçün. O adamı ya məyus eləməklə bədbəxt edir, ya məğrur eləməklə bədbəxt edir. Odur ki, ondan uzaq olaq və əməllə dəyişə bilərik. Sözümüz xülasəsi bu idi. Əməllə dəyişə bilərik. Xırda kiçik əməllər var ki, bax, belə deyək də, hür bir dənə Həzrət Zəhraya dildə ədəb göstərdi, Allah onu dəyişdi. İmam Hüseyn deyəndə ki, anam matəmində ağlasın, dedi ki, mənim ləyaqətim yoxdur, sizin ananız xanım Zəhranın adını dilimə gətirim. Vəssalam deyilə, hürrün müqəddəratı həll olundu. Allah bizdən çox şey istəmir. Allah istəyir ki, az imanla, az mərifətlə, az məhəbbətlə başlayaq əməl eləməyə, İstəklərimizə uyğun əməllər eləyək. Bizdə bir balaca Allah istəyi var,
Gündə məsələn 20 qəpik sədəqəyə gücümüz çatır, ona ayıraq. Biz deyirik, inşallah milyoner olaram, sonra din yolunda xərcləyərəm. Allah heç sənə pul yetirməsin. Yetirməsin, çünki sən bu ruhiyyədə adamsan. Sən bugün nə imkanın çatır, onun müqabilində Allahın yolunda xərclə, Allah həm ruzuvu artırsın, həm imanıvı artırsın.